Barlı adamlarsınız. Kəfi göstər. Dilənçilik edən qızın gündəlik qazancı böyük marağa səbəb olub. Bu barədə görüntülər sosial şəbəkələrdə yer alıb. Yeni yetmənin pullarını sayarkən günə 300 manat qazanıram deməsi izləyicilər arasında müzakirəyə səbəb olub. Həmin görüntünü təqdim edirik. Ay maşallah. Nə qədər qazanırsınız büyük? 300 manat. 300 manat? Tövbə deyirəm, günü 40 manat işləyirəm. Nə qədər pul var ha? Saya bilsən mi?